Qobada 3 nəfərin xəsarət almasına səbəb olan yol nəqliyyat hadisəsi baş verib. Qəza Qoba-Xaçmaz yolunun 10-cu kilometrliyində qeydə alınıb. Rayonun Zərdabi kəndi ərazisində hərəkətdə olan BMW markalı avtomobilin sürücüsü anidən idarəetməni itirib. Nəticədə maşın yoldan çıxaraq ağaca sıçrılıb. Hadisə zamanı 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Xaçmaz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.